Bakıda piyada keçidindən keçən xanım görənləri təəccübləndirib. Hadisə Heydər Əliyev mərkəzinin qarşısında baş verib. Belə ki, xanım ayaqlarını göyə qaldıraraq piyada keçidini əlləri üstə keçib. Sosial şəbəkədə yayılmış həmin video izləyicilərin böyük marağına səbəb olub. Ali Məhkəmənin mətbuat katibi Allahverdi Məmmədli işdən azad edilib. 67 yaşlı katib öz istəyi ilə işdən çıxma ərizəsi yazıb. Ərizə Ali Məhkəmənin sədri İnam Kərimov tərəfindən qəbul edilib. Hələlik onun yerinə təyinat yoxdur. Məlumatı Ali Məhkəmədən Qafqazinfoya təsdiq ediblər. Qeyd edək ki, Allahverdi Məmmədli 1956-cı ildə Babək rayonunda doğulub. O, uzun illər Ali Məhkəmənin mətbuat katibi olub.